El ayak yığışardı, meyveler toplanardı, heyvan da kökelerdi. Bunda payızda toy olardı. Böyle bir Karabağ'da da toyda olmuşam, Mecister'de olmuşam, bir yerinde olmuşam. Bizde dağlık Karabağ'da hiçbir farkı yoktu. Elbette, hiçbir farkı yoktu. Oradaki toylar yadınızda necə keçirilirdi? Yadımdadır. Bax, nə idi fərq, nə idi o, belə deyək də, o dadı, tamı, gözəliyi? Məsələn, orada, mən uşaqlığımı deyirəm də o vaxtda. Mənim yadımdadır ki, rəhmətli Yaqub Məmmədov, bilmirəm, 64-65-ci illər o vaxtı. Mən olardı bir 8-9 yaşım hardasa. Mahrızlıya toya gəlmişdi. Deməli, toy 3 gün olurdu. 3 gün mikrofon da yox idi. İndi yadımdadır ki, Yaqub Məmmədov belə hündür kişi idi. Teli də bax, belə telini də arayırdı. Deməli, cəmaatda nə vardı? Xanında oxuyurdu. Hamı qulaq asırdı, qışqırışırdı. Bir dənə boğaz edəndə, ay sənə nənəm qurban, əl çalardılar. Xananda bir də qızışardı. Oxuyardı qutarından sonra bir dənə rəqs havası olurdu. Yadımdadır, yaxşı oynayanlar vardı. Məmməxan kişi vardı, sonra Qeysər əmi vardı. Bunlar elə maraqlı oynayırdı ki, fırlanırdılar toyxananı. Şabaş nə idi? Şabaş verirdilər. Bütün o şabaşı yığardı, gətirərdi. Bir də toyda padşah olurdu. Padşah olurdu. Padşah olurdu. Onun da, olurdu? Onun da sərpayısı olurdu. Deyirdi ki, Fərraş, məsələn, ağalini gətir bura. Fərraş getdi, Fərraş ataman da xı. Onun nəhirləri var durmasın. Şallağına, şallaqlayırdı. Vururdu, gətirdi hüzuruna. Deyirdi ki, gec gəldiyin öyrə, çıxart bura 10 manat bura qoy. 10 manat da aşıqların qabağına. Yəni, 20 manat belə getdi. Yəni, çox maraqlı idi. Bəzi tərifləri mən xüsusilə düzdür. Uşaqlıq yaddaşımda qalmış olsa belə maraqlı keçirlərdi bəzi tərifləri. Gəlini gətirərdilər faytonla. Faytonla gətirərdilər. Atına, fayton yox idi, atına gətirdilər. Sonra baxdım, maşınla gətirdilər. Hə, maşınla, maşallah. Yaxında elə qorunlar gətirdilər, bizdə də. Mənə elə gəlir ki. Bəyin tərifi, divarqanlar basın köhnə bəy tərifi var. Həmin bəy tərifi əsasında, məsələn, budur gəlir hacıların hacısı, aşağı xələt versin, bəyin bacısı. Görün, bax, bəy, toy mübarək olsun, sol dışına, sağ dışına, boy. Və bütün toyların axırında, bizdə də mikrofon yox idi. İndiki restoran toyları kimi deyirik, adamın yadında da qalır. Mən elə gəlir ki, kim nə deyir desin, elə hər şeyin gözəlliyi, dadı, duzu tam o illərdə qaldı. Bəli. Dəyişiklik. Bir də bizdə bayramlar çox təntənəli olurdu. Bayramlar xüsusilə. Bəli, Noruz bayramı, axırıncı çərçənbə var. Axırıncı çərçənbədə hamı şar düzələrdi. Məftilə bağlayardıq, indi yoxdaq belə atmağa. Çərçənbəyə bir ay qalmış küləş yuvardıq. Hamı hazırlaşırdı. Bir ay qabaq hazırlıq gedərdi. Bütün gecəni yatmazdıq biz. Şarlar atırdı. Bizə də həyətdə də növət çox olurdu axı. Atam ki, o traktor parkını işləyirdi. Qapıda növət bizdə bax, bolluca. Gəlirdi yazıq uşaqlar o çürə dururdu belə. Məftilinə, şarına. Hərəsinə belə bir növətdən tökürdüm. Nə gözəl. Gedirdi, yandırdı, atırdı onu. Yəni, maraqlı, papaq atma, oyan, buyan. Nə gözəl, nə gözəl. İndi bu adətən yavaş-yavaş aradan çıxır. Aradan çıxmır, çıxardırıq, Sabir müəllim. Deyir, əvvəl öz günahımızdan həmsə uşaqları da anlayırıq. Ümumiyyətlə, vətənpərvərlik sevgisi düzdür, ailədə özlü qoyulmalıdır, bu həqiqətdir. Mirsəyyəf müəllim qanla gəlməlidir, ailədə özlü qoymalıdır. Daha sonra bu fikir mövcuddur ki, və həqiqət ki, eyni zamanda tədris ocaqları müəyyən qədər bu işdə rol oynayır. Siz özünüz də mən bilirəm ki, indi hal-hazırda Bakı şəhərində Kəlbəcər rayonunun bir məktəbində məktəb rəhbəri, direktor olaraq fəaliyyət göstərirsiniz. Yəni, siz bu istiqamətdə ümumiyyətlə necə işlər görürsünüz, daha başqa hansı yenilikləri nail olursunuz, yəni bu istiqamətdə? Bu sevgini aşılamaq və yönləndirmək istiqamətində bir rəhbər olaraq. Biz deyə bilmərəm hər gün, amma mütəmadi olaraq həftədə 2 dəfə, 3 dəfə tədbirlərdə
Kəlbəcər haqqında işgal olmuş torpaqlarımız haqqında tamam məktəbin kordonu bir muzey eləmiş ancaq torpaqlar haqqında. Bəli. Fərqi yoxdur. Bütün işgal olmuş rayonların adları, tarixləri, hamısı. Da uşaqlar elə bil ki, gündə 100 dəfə keçirsə bunları görməlidir. Mütəmadi olaraq uşaqlara deyir ki, bizim belə torpaqlarımız olur. Bu yaddaş üçün çox vacibdir. Bəli, biz qan yaddaşımızı, hər gün bunları yadına salmalıyıq biz. Və yeri gələndə tədbirlərimiz olanda şehrin, Kəlbəcər şairlərinin elə bir fərqi yoxdur. Yaradıcı insanlardan tez-tez görüşlər keçirirsiniz. Doğrudan da bu da çox vacibdir ki, uşaqların eyni zamanda Aşağıdakı mədəniyyət ocağı tez-tez belə tədbirlər keçirir, o poeziya məclisləri keçirir, oluruq, həmişə oluruq orada. Çox vacibdir. Gəlmir Səyyəf müəllim, sizin şeirlərinizdən yenə dinləyək, icazə versəydiniz. Nə qüdrətdən qala yoxdur sığınam, nə əl boyda daş tapıram yurt sanam, səmalarda dayaq da yox dayanam, deyirlər ki, pis gələcək bu il qış. Sən mənə də bir yuva qur, qaran qış. Bu gen dünya necə oldu dar mənə? Öz yanında bir yuva da hör mənə. İstəyirsən lap kirayə ver mənə. Bu torpaqdan mənə düşmür bir qarış. Sən mənə də bir yuva qur, qaran qış. Avropalı gəlsin, ona dərs keçim. Miriskinin günahını de keçim. Atətin də əməlinə and içim. Nümayəndə heyətinə get qarış. Sən mənə də bir yuva qur, qaran quş. Su lazımsa gözlərimdən yaş verim. Daş istəsən ürəklərdən daş verim. Bir səyyafı gəl sənə qardaş verim. Deyirlər ki, sərt olacaq bu il qış. Sən mənə də bir yuva qur, qaran quş. Sən mənə də bir yuva qur, qaran quş. Mirsəyyəf müəllim, sizin bir şeiriniz var. Hər kəs minnətlə çörək yedisə, damaqda dünyadan dad aparmadı. Milyon il başına dolandı yenə pərvanə çıraqdan o da aparmadı. Vətəndir Həm namusu, həm qeyrəti vicdanı vətəndir Ölçəm vətən uğrunda buna fəxr edərəm mən Körnüm nə zaman İstəsə qurban vətəndir Ayda, ayda Daşın da daş dili varmış bəlkə Neynədin daşdığın daş dandı belə Bu daşı sən necə gətirdin yola Gözəllik bu daşa daşlandı belə Göynüyə göynüyə oymusan daşı Kökün damarından şirə çəkibdi Mənliyini qırıb əymisən daşı Qeyrətin görsən hara çəkibdi Görsən də illərin qarlı qışını, burada çiçək açıb üzə gülürsən. Göyərdib dünyanın qara daşını, deyirəm, bəlkə də bizə gülürsən. Tikanın ox kimi batır gözümə, xəcalətin məni dağıdıb didir. Baxılası deyil, baxma üzümə, vətənsiz yaşamaq bilirəm nədir. Dönmüsən qayada bir vətəndaşa, səni çatdığına biz çatanmadıq. Adi köl olsan da kök attın daşa, biz doğma torpağa kök atanmadık. Yarın qamı hicranına dözməkdən nə vardır? Ən müşkül olan dəhridə hicran vətəndir. Ölçəyən vətən uğrunda Buna fəxr edərəm mən Körüm nə zaman istəsə Qurban vətəndir
sen vatan uğrunda buraya fahrederim ben. Gönlüm ne zaman istese kurban vatandir. Her kim soruşa gelmen minvan mı sizden? Or şahsa deyim, mailin minvanı vatendin. Yaraman ama yavun ey, yarım aman, aman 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 ey, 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 ey. Kurban olum seni doğan anaya, seni doğdu saldı beni belaya, seni doğdu saldı beni belaya. Şekerim ağzını yarım ne kadar ne sende. Şekerim ağzını yarım ne kadar nazına sende. Kurban Allah'ım nazıba, nazıba ya bazıba, seni çoktan seviyorum. Kurban Allah'ım nazıba, nazıba ya bazıba, seni çoktan seviyorum. Kurban Allah'ım nazıba, nazıba ya bazıba, seni çoktan seviyorum. Təşəkkür edirik. Çox sağ olun Sabir müəllim. Bizə yeni qoşulan əzizlərimizlər, əzizləyicilərimiz burdan xoş gördük sizin hər birinizi. Şər şeytandan, qəzavı qədərdən, qəzəbdən həmişə uzaq olasınız deyir. Elə bu istəyirədə proqramımızı davam elətdiririk. Hal-hazırda həm söhbətimiz şair publisist Mirsəyyəf Zamanlıdır. Vahid Abdullayev adına muğam instrumental ansamblı bugün qolağımızdır və çox dəyərli usta sənətkar Sabir Abdullayevin çox gözəl ifaların səsini, avazını dinləyirik. Müstəqillik dövründə yaranan ədəbiyyat, poeziya, söz, mətbuat hansı keyfiyyətləri ilə fərqləndirir? Yəni siz bir yazar olaraq Mirsəyyəf necə qiymətləndirirsiniz? Müstəqillik dövründə reallığı ilə. Sovet vaxtında yazırdıq. Çünki mən bilirəm ki, siz uşaqlıq illərinizdən artıq, orta məktəb illərinizdən yazmağa başladınız. Orta məktəbdə başladım. Kəndimizdə qız qaçanda olaraq şeir yazırdım. Sonra ali məktəbdə yazılarım çap olunurdu. Yavaş-yavaş, pillə-pillə. Saat demək, müstəqillik dövründə dediyim, bildiyim deyil. Yəni, yaranmış, nəyə gəlmək istəyirəm, Mirsəyyəf hanım, yaranmış hadisələr, elə bir sanki vəziyyəti dəyişdirdi, poeziyada öz təsirini göstərdi. Məsələn, siz əlbəttə ki, vətənpərvərlik mövzusunda tutaq ki, müharibə illərindən öncə yazırdı, sizin həmkarlar da yazırlar. Amma müharibə və onun gətirdiyi dəhşətlər artıq sizin mövzunuzu dəyişdirdi. Evimizin içinə qədər gəlib çıxdı bu faciələrə. Əvvəlcə, məhəbbət mövzusunda yazırdımsa, elə vətənpərvərlik mövzusunda yazırdımsa, müharibə gəldi, dərd, kədər gətirdi üstümüzə. Məsələn, 20 yanvarda o tabutları görəndə tamam dəhşət məni bürüyürdü. Bir tabut düzəldən görmüşəm bugün. Fərəh ürəyimdən didərgin olub. Hissimə, duyğuma vurulub düyün. Elə bilinəm dünya kədərlə dolub. Yığıb tabutları üst-üstə bir-bir əlləri cibində gözü yol çəkir. Bugünkü qazancı fikirləşəndə onun ürəyinə qaranlıq çökür. Ölən olmayan da qaralır qanı, üzünün, gözünün nəşəsi itir. Bəlkə də yalvarır gündə 100 dəfə, ay Allah, sən bana müştəri getir. Gəlib tabut alır cavan bir gəlin, libası zil qara, taleyi acı. Gəlin pulu sayır tabut düzəldən, əlin yüngül olsun, deyir ay bacı. Bir şəhid anası yolur saçını, çəkilir köksünə balanın dağı.